Salam dostlar, biz bugün Los Angeles'in ən məşhur şirniyyat evinə gəldik və şirniyyatların tamına baxacağıq. Əslində, hər gün burada o krizlər çox böyük olur. O gün mən bura gələndə Amerikan bayramında, şükran günündə növbənin ucu bucağı yox idi. Yəni bayram günləri çox insanlar, indi Christmas gələcək. Rojdestvoya da insanlar gəlib töküləcək, Novqoda da insanlar gəlib töküləcək. Amma biz elə vaxta gəldik ki, çox insan yox idi. Bu şirniyyat evi 123 milyon dollar qazandıb 2023-cü ildə. Çox dadlı şirniyyatlarına görə. Küban imigrantları köçüblər Kubadan Amerikaya və bizneslərini açıblar və İndiki zamanda bir neçə dənə lokasiyaları var Los Angeles'də. Belə deyim ki, hamısı Kubadandır. Yox, hamısı Kubadan deyil. Razumiyyəsiz ki, Fransuzki də Napolyon var. Təbii ki, Azərbaycanda Napolyonu burdan daha da yaxşı eləyirlər. Amma bu da yaxşıdır. Məsələn, Amerikada şirniyyat evi tapmaq çox çətindir. İdinstivində bir yerdir ki, qəşəng bir şirniyyatlar yaradırlar. Ona görə də həmişə böyük o krizlər olur. We please get two butter croissants and four almond croissants and four guava strudels. Thank you. Deməli bir insan çağırır, zakazınızı alır, yəni bir-bir göstərir siz nə istəyirsiniz falan. Əslində bura gələndə daha da çox şirniyyat alırıq, amma şirniyyat çox pis şeydir də, yəni hədsiz dərəcədə çox pis şeydir. Yəni yeməyin şirniyyat, pisdir. Bir dənə onları mixinlər. Şirniyyatdan da savayı bura bir kafedir. Ona görə biz keçib kafe tərəfində oturub yemək yiyəcəyik. Deməli, aldıq. Wow. 28 dollar tutdu. 2 dənə çörək, 4 dənə croissant, 4 dənə hansısa strudel, 2 dənə də butter croissant. Belə baxsan, yaxşı tutdu. O, Azərbaycanın Zavodski çörəkləri, yəni hər şeyə dəyər də, amma burada o Zavodski çörəklər yoxdur, yəni belə bir plastikdan düzəldirlər çörəkləri. Ona görə gedirik İranlıların marketindən alırıq. Yəni sveş pişiribləri çıxardılar. Or do you guys like have like any like a hazelnut coffee? Sadly no. Okay. Məncə Azərbaycanlı olub Amerikaya gəlib hansısa şirniyyat evində gəlib oturanda çay zakaz eləməlisən, yəni çaysız olmaz. Deməli moment işsini. Üstündə saxır nə pudradır, almond. İçində nə şirin tərəyağı kimi bir şey var. Evet. Amma hamısını yeyə bilmərəm dedilər. Amerikada rojdestvonu hədsiz dərəcədə qəşəng prazmet edirlər. Yəni gözəl prazmet, yəni yaxşı qarın. O Azərbaycanda da əslində miladı keçirdəcəydilər, amma Sovet dövləti əvəz eləmişdi miladı, çünki dinli bir bayram idi deyənə ona görə yəni yığışdırmaq istəyirdilər aradan, çünki dini yığışdırmaq istəyirdilər aradan. Bir bayram olmalıdır insanlara. Ona görə yeni eli milad kimi keçirdirdilər. Ona görə də Azərbaycana da keçdi o. Yəni Sovet hökuməti dağılandıqdan sonra hələ də qaldı. Amma insanlar əslində bilsəz, düz yanımızda türklər oturub, türkə danışırlar, hər şeyi başa düşürüb. Dedikodu eləyirlər, yəni bilmirəm nə var idi dedikodu eləyirlər, amma çox gülməlidir. Çünki hər şeyi başa düşürük. Yəni, rus dilində danışırıq, biraz yavaş olmaq lazımdır. Çünki Los Angeles-də hədsiz dərəcədə çox rus insanlar var. Ona görə bir şey başqa insan barədə deyirsən, sən barədə deyirsənsə, yəni Rusiyada demək, yəni biraz qırmızı zonadadır da, çünki başa düşə bilərlər sənə. Türklər o qədər olub ki, türklər arxamızı danışıb, yəni türkçə nəsə deyiblər. Arxamışı çox gülməli olub, o qədər də olub ki, ruslar arxamışı bir şey deyib, o da çox gülməli olub. Yəni, insanlar bir-birlərini sucis eləməyə xoşlayırlar, yəni niyə bilərsən, yəni it's just human nature-dir də, yəni, hə, belə, maraqlı. Bəli dostlar, videonun sonu gəldi, bu videonu bəyəndinizsə, xahiş edirəm, abunə olun. Belə videolar daha da çox görmək istəyirsinizsə, xahiş edirəm, komentdən like atın. Daha da çox mənim Amerikada həyatımdan görmək istəsəz, xahiş edirəm, Instagramıma girin. Ora abunə olun. Sizi gələn videoda görəcəm. Hələlik.